bilər bilməyəm. Amma müəyyən nöqtələr var idi ki, onlara təsir etməklə müxtəlif xəstəliklərin qarşısını alır. Metoda nəyə görə bioloji təbabət klinikasında geniş istifadə olunur? Çünki gələn xəstələrin əksəriyyəti kronik xəstələrdir və fərq yoxdur, qaraciyyəli xəstədir, mədalı xəstədir və yaxud da hərəkət ayaq sistemi aparatının xəstəlikləridir. Yəni, osteoxondrozlardır, kürtiklardır, bezmüslünlardır və yaxud da əzələ sisteminin xəstəlikləridir, mənginozlardır. Burada olan istifadə olunan metod tez effekt verir. Ən çox ağrılarda daha çox effekt verir. Görürsünüz, xəstə gəlib kəskin baş ağrısıdır, boynda hərəkət məhdudluğudur, ağrıdır, hətta bel ağrısıdır.